Sponsorlar: Herbaflora, təbiliyin və keyfiyyətin zəmanəti. Final zeytun yağlı qarğıdalı yağı. Bugün sizə maqneziumdan danışacağım. Bu maddənin çatışmazlığının əlamətləri və qidalarla müalicə yolları barədə məlumat verəcəm. Diqqətiniz məndə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, aşağıda yerləşən abunə ol düyməsinə basaraq bizə dəstək olun. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Maqneziyum bədənimizdəki hər bir orqan üçün olduqca vacib elementdir. Maqneziyum xüsusilə ürək, əzərlər və böyrəklər ehtiyac duyur. Əgər davamlı olaraq yorğunluq hiss edirsinizsə, ürək fəaliyyətinizdə pozğunluq müşahidə olunursa, qıc olmalar və əzələ ağrılarından əziyyət çəkirsinizsə, o zaman böyük ehtimalla bu maqneziyum çatışmazlığının əlamətləridir. Göz səyirməsi və qəfil əzələ spazmaları da bu maddənin çatışmazlığının göstəricisi ola bilər. Çünki maqneziyum qanın zülallarının tərkibində mövcuddur və bədənimizin 300-dən artıq fermentində iştirak olunub. Maqneziyum bir çox kimyəvi reaksiyaların aktiv iştirakçısıdır və bədəndə gedən çox proses məhz bu maddədən asılıdır. Bu səbəbdən də maqneziyum çatışmazlığı ciddi xəstəliklərin səbəbkarı ola bilər. Maqneziyum çatışmazlığı zamanı aşağıdakı xəstəliklər ortaya çıxır. Sistit, böyrəklərin müxtəlif xəstəlikləri, bağırsaq xəstəliyi, orqanizmin zəhərlənməsi, depressiya, yuxusuzluq, keylik, ürək xəstəlikləri, hipertoniya, diabet, sonsuzluq, qadınlarda ginekoloji pozğunluqlar, sümük əriməsi və kariyes. Maqneziyum çatışmazlığı səbəbilə yarana biləcək xəstəliklərin siyahısını hələ çox uzatmaq olar. Bu zaman özünü biruzə verən ilk əlamətlər iştahın itməsi, baş ağrısı, ürək bulanma, zəiflik və yorğunluqdur. Xoşbəxtlikdən bu əlamətlərin aradan qaldırılması mümkündür. Sadəcə olaraq qida rasionuna maqneziyumla zəngin məhsulları daxil etmək və həyat tərzini yenidən gözdən keçirmək lazımdır. Maqneziyum defisitini bərpa etmək üçün satışda maqneziyumun bir çox formaları olduğuna görə hər patientdə hansı formasının təyin olunması patientin şikayətlərindən asılı olduğundan həkim nəzarəti altında təyin olunmasına fayda vardır. Məsələn, maqneziyumun bəzi formaları mədə bağırsaq aktını sürətləndirdiyindən ishala səbəb olduğundan ishaldan əziyyət çəkən patientlərə bu preparatlar təyin olunmur, başqa bir növlərin üstünlük verilir. Qıc olmalarda, ürək damar sisteminin fəaliyyətində, əzələ sinir sisteminin yaxşılaşmasında da maqneziyum rolu əvəz olunmazdır və hər hansı bir maqneziyum preparatının təyini ilə bu əlamətləri asanlıqla qarşısını almaq mümkündür. Maqneziyum çatışmazlığı ilə mübarizənin ən etibarlı üsulu hər gün yaşıl tərəvəz şirələrinin və təzə tərəvəzlərin qəbul edilməsidir. Məsələn, ıspanaq olduqca zəngin dərəcədə maqneziyum tərkibinə malikdir. Maqneziyumun digər mükəmməl mənbələri lobya, qoz və günəbaxan tumlarıdır. Qida rasionuna vaxtaşırı küncüt toxumlarının daxil edilməsi xüsusilə önəmlidir. Küncüt həmçinin kalsiumla da zəngindir. Maqneziyum əsasən yarmalarda daha çox zəngindir, amma burada bir nüansa diqqət etmək istəyirəm ki, daha çox işlənməmiş qidalarda. Belə ki, yarmaların qabığında maqneziyum zəngin olduğuna görə çox işlənmiş yarmalar istifadəsi məsləhət deyil. Bundan başqa, hazır sıyıqların daha tez bişən növləri daha çox təmizlənmiş hesab olunur və bunları mineral zəngin adlandıra bilmərik. Daha gec bişən nümunələrdən almaq tövsiyə olunur və bunlar da tərkibində rəngləyicilər olmayan qida növlərinə xüsusi diqqət etmənizi xahiş edirəm. Çünki rəngləyicilər özü maqneziyumun parçalanmasına gətirib çıxardır. Maqneziyumun digər təbii mənbələri: 1. Tünd şokolad. Tərkibinin ən azı 70% kakao olan tünd şokoladın 28 qramında 64 mg maqneziyum var. Bu, gündəlik maqneziyum ehtiyacının 16%-ni təmin edir. 2. Avokado. Bir avokadoda 58 mg maqneziyum var. Bu da metabolizmanın gündəlik ehtiyacının 15%-ni təşkil edir. 3. Çərəzlər. Badam, qoz kimi çərəzlərin 28 qramında 82 mg maqneziyum var. Bu da gündəlik ehtiyacın 20%-ni təmin edir. 4. Paxlalılar. Mərci, lobya, noxud, soya kimi paxlalılar da özündə yüksək miqdarda maqneziyum ehtiva edir. 5. Toxumlar. Günəbaxan, kətan, balqabaq və çiya toxumları yüksək kalorili qidalardan bəziləridir. Xüsusilə balqabaq və balqabaq toxumunun 28 qramında 150 mg maqneziyum var. Bu da gündəlik maqneziyum ehtiyacının 38%-ni təmin edir. 6.
qaraltı, tam taxıllı qidalar, buğda, qarabaşaq yarması, yulaf, arpa. Bu fəsildən olan qidalar maqnezium baxımından zəngin qidalar hesab edilir. 38 gram qarabaşaq yarmasının tərkibində 65 mg maqnezium var. Bu da gündəlik maqnezium ehtiyacının 16%-ni qarşılayır. 7. Banan. Banan xüsusilə yüksək kalium tərkibi ilə tanınsa da, bir ədədində gündəlik maqnezium tələbatının 9%-ni təmin edəcək qədər maqnezium var, yəni 37 mg. 8. Yarpaqlı tünd yaşıllıqlar. Ispanaq, kələm, xardal otu, turp kimi bitkilərin 100 gramında olan maqnezium gündəlik ehtiyacın 38%-ni təmin edir. 9. Süd, qatıq və mineral sular. Maqnezium çatışmazlığı üçün süd, qatıq və mineral su istehsalı tövsiyə olunan qidalar sırasında öndə gəlir. Bütün bu qidalardan istifadə olunmasına baxmayaraq, orqanizmdə yenidən maqnezium çatışmazlığı yarana bilər. Əgər düzgün həyat tərzi keçirmirsinizsə, maqnezium tam şəkildə orqanizm tərəfindən udula bilmir. Məlum olduğu kimi, orqanizmdə hər şey bir-biri ilə bağlıdır. Əgər tez-tez alkoqoldan istifadə edirsinizsə, D vitamini bədən tərəfindən tam sorula bilmir. Maqnezium sorulması üçünsə D vitamini həddindən artıq vacibdir. Əgər çox miqdarda şirniyyat yeyilirsə, o zaman maqnezium sürətli şəkildə böyrəklər vasitəsilə xaric olur. Maqnezium xaric olunmasında həmçinin həddindən artıq qəhvə qəbulu, sidik qovucu preparatlar, antibiotiklərdən də çox istifadə olunması imkan yaradır. Yaşın çox olması və həzm sisteminin yaxşı fəaliyyət göstərməməsi də maqnezium sorulmasına təsir edən mühüm faktorlar sırasındadır. Unutmayın ki, maqnezium preparatını əlavə olaraq ancaq həkim təyin edə bilər. Öz başına müalicə əsla məsləhət görülmür. Maqneziumun düzgün istifadəsi oynaq xəstəliklərinin qarşısına alınmasında və oynaqların zədələnməsinin qarşısına alınmasında böyük effektiv olduğundan oynaq xəstəliklərinə əziyyət çəkən insanların maqneziumun nəzərdə saxlanmasına xüsusi diqqət yetirmənizi xahiş edəcəm. Bundan başqa ən çox tövsiyə olunan maqnezium duzu formaları xelatlardır, citratlar, taurinatlar istifadə oluna bilər, amma dönə-dönə tövsiyə edirəm ki, bunu həkim nəzarət altında aparılsın və qan göstəricilər çox zaman normal göstərsə belə bu maqnezium aktiv göstərici sayılmır. Çünki maqnezium əsas sümük toxumalarında miqdar haqqında yəni məlumat almaq olar, amma biz normalda pasientlərdə qan göstəricilərinə əsaslanırıq. Qanda normal olması belə sizin maqnezium ehtiyacınızın yetərli olduğunu göstərmir və bu şikayətlərə əsasən həkim təyinatına əsasən yüksək dozada təyin oluna bilər. Profilaktik dozada isə 200-300 mg sutkada qəbulu məsləhətdir. Dəyərli izləyicilər, bugünlükdə bizdən bu qədər. Bu kimi videoların davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.